Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Bu gündən sizə gecə ilə əlim yandı, gecə ilə ev çəkib təqdim eləyə gəlmişəm. Harda? 5 nömrəli məktəbin düz yanında. Tam yaxını prospektə yaxın Kurqavaya qoşataş 2 otaq şor qiymətinə. Qiymət nə? Havayı qiymət. Belə bir qiymət yox, qırğın, müsibət. Gəl bir dənə evimizə. Bax bura bizim zal, bir dənə genişləyib bir dənə bax. Bir dənə çək zalı. Qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi, tam yolun kənarı 5 nömrəli məktəbin yanı, mərkəz, Xırdalanın mərkəzində. Gəl bir dənə sanitar qovşağını da göstərim. Bu eksklüzivlə açılır qapı. Yəni qiymət super qiymətə gecə ilə əlim yandı qiymətə satılır. Gəlin mənə bizi çağırırlar ki, gəlin çəkin. Mütləq şəkildə bu ev satılmalıdır. Pul lazım olduğu üçün bura bizim yataq otağımız. Ev yəsinə pul lazım olduğu üçün satılır. Wi-Fi-nə kimi buranın işığı yanmır. Bura həyətyanı sahəmizə gəl bir dənə çək göstər. Qiyməti sizə deyəcəm. Həyətyanı sahəmiz paltar asmağa, oturub durmağa. Plus oradan düz yola kimi həyətyanı sahəsi, geniş həyətyanı sahəsi var, balaca deyil. Qəti şəkildə mükəmməl həyətyanı sahəsi var. Kurqavoy qoşadaş, qaz, su, işıq hamısı yerində, mərkəzi kanalizasiya, paket şifer, 6-7 daş kürsülü. Qiymət nə? 36.500 manata. Bu qiymətə burada, bu ərazidə ev varsa, day nə bilim. Mən qarşı ki, mən bu işin içindəyəm. Gecə ilə satılmalıdır, əlim yandı. Zəng vurun, zvanoklar gözləyirik.